Martın 19-u, 20-si və 21-i Bakıda Noruz Bayramı tədbirləri keçiriləcək. Bakı Şəhər İcra Hakimiyyətindən verilən məlumata görə sabah Nizami rayonunda konsert təşkil olunacaq. Paytaxtda kütləvi tədbirlər Dəniz Kənarı Milli Parkda, İçəri Şəhərdə və Fəvvarələr Meydanında baş tutacaq. Sabah 19:00-dan isə Nizami rayonu Heydər Əliyev Parkında konsert olacaq. Qeyd edək ki, bundan başqa sabah İçəri Şəhərdə 17:00-da canlı musiqilər, alov şousu ilə bayram tədbiri başlayacaq. Saat 19:30-da isə bayram tonqalı qalanacaq. Daha sonra bayram şənliyi, yallı rəqsi canlı musiqi nömrələri ilə davam edəcək.